Bakıda xəsarətlə nəticələnən güclü partlayış olub. Hadisə Nizami rayonu 8-ci köndələn deyilən ərazidə fəaliyyət göstərən şirniyyat sexində qeydə alınıb. Nəticədə 9 nəfər xəsarət alıb. Onlardan 3-ü kişi, 3-ü qadın olmaqla 6 nəfər təbibin tabeliyindəki tibb müəssisələrinə hospitalizasiya olunublar. Bir nəfərin vəziyyəti kritik ağır, bir nəfərin vəziyyəti ağır, 2 nəfərin vəziyyəti orta ağır, 2 nəfərin vəziyyəti isə qənaətbəxş qiymətləndirilir. 2 nəfərə nevrotik reaksiya diaqnozu ilə yerində yardım göstərilib. Sol sağrı üstü nahiyənin kəsilmiş yarası diaqnozu təyin edilən 39 yaşlı şəxs isə ilkin yardımdan sonra hospitalizasiyadan imtina edib. Hadisə nəticəsində həmçinin 2 maşın dağıntılar altında qalıb, təqribən 100 metr məsafədəki binalara ciddi zərər dəyib. İlkin məlumata görə partlayış qaz sızmasından sonra qeydə alınıb. Nahar fasiləsində otaqda oturmuşdum, bir də güclü partlayış oldu. Atdı mənə kənara da, qapıya tərəf atdı. Böyük üstümüz açıqdım, elə özümə gəldim, çölə çıxdım. Elə arxaya hərəndim, gördüm maşında qalıb dağıntıların altında. Qapılar da hamısı tutub, pəncərələr gördüyünüz kimi hamısı. Amma təxmini bildik ki, məsələn qaz, çünki güclü qaz səsi gəlirdi buradan. Qaz, elə bir ki, fısıltı gəlirdi, belə güclü səs gəlirdi. Çox böyük, çox belə gürültü oldu, dalğa, zərbə, elə bil, öyə də 2 dəfə oldu elə bil ki. Biz fasilə idi, biz çöldə biz kimiz gəzirdik, içəridə olanlar bütün qapılar, zal, hamısı tökülüb içəri. Ölüm yoxdur, ancaq belə çox halı pisləşənlər də çox oldu.